məklər, mahnılar və geyimlərin ardından ermənilər bu dəfə meyxanamızı oğurlayıblar. Bu məqamda deməyə söz yoxdur. Çünki bütün dünya bilir ki, meyxana heç vaxt ermənilərə məxsus sənət növü olmadı. Buna rəğmən meyxananın ermənilərin olduğunu iddia etmək məşhur meyxanamızı oğurlamaq ancaq elə erməni xislətinə yaraşardı. Məşhur meyxanacı ağa Mirza Məmmədov müəllifi olduğu meyxananın Yəni özünün dedi, bədatən dedi mexananın ermənilər tərəfindən oğurlanmasına münasibət bildirir. İzləyək. Giu menaj gulisigən <Sessizlik> al italyan viski, şampayının for Ermənilər bu dəfə məşhur meyxanamızı oğurladılar. Məşhur meyxanaçı Ağamirzə Məmmədovun müəllifi olduğu meyxanamızı ifa edən Ermənilər onu İrəvan küsələrinin birində lentalından və avtomobil kervanından bəhs edən videonun arxa fon manzərəsini yerləşdiriblər. Наташа, yes, ne mushgle, yuyu zavut Natasha. Ab etamız nə etdi? Taşa Mamaşa. Videonun üzərinə Erməni meyxanası sözləri yazılıb. Meyxananın müəllifi olan Ağamirzə Məmmədov məsələ ilə bağlı Xəzər xəbərə danışır. Torpaq oğrusu bular. Söz oğrusu bular. Musiqo oğrusu bunlar, meyxana oğrusu bunlar. Hər nə desən bunlardan çıxır. Yemə oğrusu bunlar. Bəli, bunlar həyatlarını belə yaşaya bilər. Meyxanada Azərbaycanə aid sözlər var. Matrusqi, ates, Azərbaycanı. Çovutu okula qazırma səl yalnızqi. Lakin ermənilər o sözləri çıxarıb ümumi Qafqaz kəlməsi ilə dəyişiblər. Ki, Bəzi yerlərində 1-2 dənə dəyişiklik də ediblər. Çünki bu meyxana onların başı üçün deyil. Bu ancaq ola bilər Azərbaycan da. Azərbaycan xalqında, Azərbaycan millətində. Ağamirzə Məmmədov müəllifi olduğu meyxananı oğurlayan Erməniyə birbaşa çağırış deyib. Həmin meyxananı oğurlayan insanı deyirəm, adam kişi olar. İnsanın vicdanı olar. İnsanın mənnəciyi olar. Oğru pişik kimi ordan-burdan oğurlamaq lazımdır.